Hamı salam dostlar, mən Hüseyin Zadaşlan. Bugün həmişəlik də Arena Breakout oynayırıq. Bu oyun tezə çıxıbdır. Bilənlər öz olacaqdır. Çox qrafikləri çox yaxşı oyundur. Qrafiklərindən xoşum gəldi. İndi bir sözlə buradan belə geyiyyük. Bayaq bir adam öldürmüşdüm. Bayaq bir adam öldürmüşdüm. Videoya düşdü də. Onlar bizim takımdır. Onlar bizim bandadılar. Deməli geyiyyük içəri. Aha öldürdük. İndi lootuna baxaq. Məndə silahlar yaxşıdır. Aha gülləri tapmışıq. Bu silah burada dursun. Bu üstünə baxaq görüm başqa nələr var da. Başqa da çıxıb heç nə yoxdur. Aha heç nə yoxdur. Bir sözlə buradan şey yox. Əlimizdə silahla bu silahı keçdik. Gülləsi dəyişdirək. Aha. Aha bura gəlir. Lazerdə başlamışım. Buna güllə tapdıq. Bayaq gülləsi yox idi bu silahı. Bu da bizim aşçılardır. Bunlar taç beləməli yoxdur nəsə. Bunlar dalıcacaq. Burası nə varacaqlar hələ çıx bilmir də bunlar. Anaya bax şu zor nə var. Ha deyir ki onlar taç biləyir. Oyun özü 960 MB-dir. Yəni 1 GB-a çatır da. 2 zadda 2 GB yad. Bir sözlə telefonunuz zadda 2 GB yer tutacaqdır. İndi burada kam nə də bu? Işıq sınmır. Ana qarma yox, baş açmadı. Burada dururlar ki, yaxşı görmür. Yeşə bunlarla gəl. Lazer otda. Burada adamlar nəsə bu bizimkidir. Bunu öldürməyək. Bu lootuna baxaq görüm nəyi var bu. Aha. Bu oyunun boyu değiştir. Ha, bir şey. Bunda cüllü yoktu. Cüllüsü yoktu. Bundan sonra yine evvelki silahımıza kayıtmadan bura baxaq, bu unutuna baxaq. Özümüzde yaxşı silahlar seçmeliyiz. Bu ile bu. Yes. Ama bu cüllüsü var. Yoktu deyiz. Ama orada var kimi gösterir. Oyunda türkçə var mı? Ona baxaq görüm. Türkçə var mı? Çünki oyunda türk dilini mən tapa bilmədim. Olsa yaxşı olar. Yox. Heç nə olmaz. Nə demək istəyir bilmirəm. Buradan yaxın ki dala qayda. Burada yox idi. Yox idi. Çıx, çıx, çıx. Yəni buradan C yox düzünə. Lakin buradan çıxa bilməksən deyir. Nəsə deyir başa düşmürəm. İnci işim yani çok yaxşıdır. İnci işim çok yaxşı bir ya. Şu bak. Ay kardeş ne demek şişe. Harita bakacağım haritada ne var. Biz burada yok bu bura verir. Bu buradadırsa. Ağır nəsə? Biz burada özüm... Ha, bu lazımdır abi ya. Ah, buranı açırıq. Ya, baxaq görüm içində nə var. Hələ hadi başa düşdüm. Biraz incə istəyirəm, incə səhv elədi. Ha, hər nəsə? Burada... İndisə? Aha, yer. Aha, götürdük. Gözük daha bir sözün görəbimiz qutalı da. Bu tərəfdən qutalıq da ki, yıxanmış işlərinə. Aha, bu qapını açıyam. Komandirəri yəqin ki, mənə. O qapını açıyam, çox. Hələ, al bıçağı. Orası. Anahtar açırıq. Aha, open. Açın qapını. Giriq iki arı. Üzün iki arı girdik. Aha, iki arı da nəsə var. Adamlara baxırıq. A, vurdular bizimki. Mahmudu vurdular. Mahmudu vurdularsa. A, mən də ona vurdum. Mən də Mahmudu vuran vurdum. Mən də vuruldum. Ekran qaranlıqlaşdı, heç nə görmək olmur adı. Gözümüz yumuldu.
Ne oldu bilmirəm əslə. Hazır üstüm buraya bir azar. Başa düşdüm nəşə. Ha. Oyun yani belə oyundu başa düşdüğü kimi. PUBG'ye oxşayır mı? Call of Duty'ye daha çok oxşayır. Call of Duty videoma burada bakmamışsınızsa kanalıma girip aşağıda təsvir bölməsindən bu hissədən təsvir bölməsindən kanalıma daxil olup oradan da linki yükləyərək baxa bilərsiniz. Ha bir yox yəqin ki. Ha bax bu da level 1 qələ. Yani qəsənc oyundu bir sözlə. Əməli başlı qəsənc oyundu. İndi buradan bura basırıq. Dostlar, axır ki bura tapa bildim. İndi basıyıq yavaş yavaş. Üstümüzə də giydim. Silahlarımızı təmizlədik. İndi haracıyıq? Farma. Yəqin ki bura erancıldı. Farım. Qat qapı. Çünki zat da varsa biləcək ki erancıldı. PUBG xəritəsi ilə yeni xəritə oxşayır. Start. Yani yavaş yavaş giyiyor. Baxın bura belə yüklənir. Burada yazıq maşını partladılar. Şimdi yavaş yavaş giyiyor. Hamısını öldürmeye giyiyor. Açılır 6700. Yəqin çox minə çatanda açılır. 10400'dür. Nə qədər olur alar? Bir sözlə görsük 17000, 18000, 19000, 20000, 21000, 22000. Bir sözlə belə 4000, tezən 3000, 2000. Getdik görsən. Yaxşı. Bas, tabi. Bir bura. Əlimizdə bıçaq. Nasıl olacaq? Xəritəyə bax. Biz burda yox. Buracaq. Qoyduğumuz işarə hansı tərəfdədir? Buna baxmaq olur mu? Qoyduğumuz işarətə baxmaq olmur yəni. Ah, burası pis oldu. Baxın, mikrofon zadda var. Bir-birimizlə danışa bilirik. Yəni, əsl adamlardırlar da bunlar. Ha, bıçaqla tərtəmiz. Öldürdüm. Tapancağı da götürək lazımdır. Al silahı. Əlimizdə silahla çıxıb sözlə. Otların zadını ki nə? Harda da? Qırğın döyüşməcək. Mən döyüşmə axtara bilmirəm, tapa bilmirəm. Bir sözlə burandılıq deyiyox. Burada bu silah var. Bura getir. Lazım olacaq da silahdır. Aman silahdır. Aman silahdır. Alıq silahdır nədir? Bu silah əməlli başqa güclü silahdır yəqin ki. Baxışda görürük da güclü silahdır. Adamı bu ilə öldürsəm. Səhv bilmirəm, səhv adam gördüm. Bu tərəfə getdi. Dəqiq bilmirəm. Bəlkə də adam gördü, başqa şeydi, də bilmirəm. Ehtiyatlı olaq bir an. Maşına minmaq olur mu? Maşına minmaq olmur. Təpəsinə də çıxa bilmədim. Hündür yəqin. Aynasını sındırdım. Bu da. Aynasını sındırmaq niyəsə mən xoşuma gəlir. Bu bir yax məni öldürəndir deyəsən. Bir yax məni öldürəndir bu. Şiyac. Bax görüm işlənələr var da. Şarjörda, mazörda. Unut. Şiyac.
Bulut. Güllelerde her ihtimalle karşı götürmek lazımdır. Bir şeyden buradan da bak bana. At bana bilmedik fikir yok de. Harika bak sen biz harcıyoruz. Ben nesini biliyorum? Ben içini biliyorum? Çekmeden bir numara yani. Bir, ha iz mi koyduk mu o tarafta değil mi? İze doğru şey ya. Böyle şey yok. 200 metre kalktı. Yani çat yoktu biraz da. İz koyduğum yerden kırmızı tuşlu hiçbir şey çıkıyor. Evvelceden oynamıştım. Öyle olurdu. Başka şeyler olabilir. Ben de bilmiyorum bunu. 165 metre. Bizim çiğ yoruldu. Kaçabilir mi yaxşı? Tek kalmışam. Bunlar beni öldürecekler. Kırgın dövüşme çıktı bir sözüne. Oradadılar. Onun adı silahı. Silahın adı bilmiyorum. Enerji başlama. Enerji buraya. Enerji kabul ediyor. Elcehleri geçet hoşum geldi. Elcehleri beğendim. Şöyle bir kutalak da görürüm nedir. Çatmışam mı ben iz koyduğum yere? Doğru koyuyor. Hansı tarafta değil. İz bu tarafta da. Bu tarafı buradan ben kalkabilmeyeceğim. Bence özme düzemeli yer tapmalıyım. Hele çok bu tarafa doğru şey yok. Otların içinde zaten şuna şuna şey yok. Koyduğum iz hansı tarafta da ona bakıram. Haritayı görmek olmuyor hele çıkıcı. Bizimki değil her tarafa bakır. Kim aktı gülle? Yaşım ben attım. Dakik bilmirəm. Əlimdəydi amma cüllə qutalmağa çox pişdi oyunda. Məcburi bıçaqla gəlib girməlisən üstlərinə. Abimi var, nə çabar olardı. Bir nömrə dalacaq. O hələ tam yaxşı bilmirəm də. İşaret nedir kaldırılır haritada? Özümü işaretledim her neyse. Aa bir sözle oyun bilet de. Oradan satışma şaşıca. Dek bilmiyorum profesör. O şaş bu taraftan gelse demeli olan hamşı ben ceyf kırmalıyım. Kıranla soğutacağım da yakınca. Orada da gördüm adamı. Adamı gördüm. Hala var. Öldürdük hala çok biri. Küllemiz var hala çılık. Özümüze yettik küllemiz de var. Yani bir sözüne hala çıkılar kırabiliriz. Şeş, hansı taraftan gelir? Hala çok bir daha da ağır çeşidi bundan götürürük. Adrenalin vurur da yakın. Ah bizimki vurmağa başlıyor ki.
Güllem yok da. O silahı çeç. Mənim gülləmin yazdı, o da məli başı gülləm var idi mənə. Sonra üstümə qaçırlar, mən bu öldürməliyəm. Ama bu deməli bu tərəfə gəl o. Baxı görüm ardadır adam. Adam o tərəfdədir. Öldürdüm. Bir sözlə dostlar, oyun belədir. Oyunumuzun yavaş yavaş axırına çataq. Aha. Sağ olun dostlar, bir de böyle videolarda görürseniz özünüzü yaxşı baxın, kanala abone olup videoya like atmayı unutmayın, bir de böyle videolarda görürseniz özünüzü yaxşı baxın.